Salam əziz YouTube izləyicilərimiz, hər birinizi xoş gördük. Bugün sizə Neapol dairəsində Əhmədlidə super təmirli 2 otaqlı mənzil təqdim edəcəm. Mənzil 9 mərtəbəli Leningrad layihəli binanın 8-ci mərtəbəsində yerləşir. Gördüyünüz kimi bura mənzilimizin zalıdır. Mənzil yeni təmir olunub, təmirdən sonra yaşayış olmayıb. Çox keyfiyyətli təmirdir, istilik sistemi kombidir. Hər bir otaqda radiatorlar var. Gördüyünüz kimi. Burada balkon yerləşir. 2 otaqlı, qanuni 2 otaqlı mənzildir. Dəniz mənzərəlidir. Pol laminatdır. Qapılar hamısı keyfiyyətli qapılardır, yaxşı qapılardır. Bura mənzilimizin yataq otağıdır, gördüyünüz kimi. Qarşısında açıq balkondur. Mənzilin elə bir qiyməti var ki, videonun sonunda qeyd edəcəm. Superdir. Kubsalı mənzildir. Burada mənzilimizin sanitar qovşağı yerləşir, gördüyünüz kimi. Burada kladovka olur, kladovka ilə hamam tuvaleti birləşdiriblər, mətbəxi böyüdüblər. Gördüyünüz kimi çox geniş mətbəxi var. Mətbəx elə demək olar ki, zaldır. Mebel yığılıb, bütün aksesuarlar quraşdırılıb. Gördüyünüz kimi, mənzilin qiyməti 131 min manatdır, kubçalıdır, ipotekiya tam yararlıdır, bütün sənədlər qaydasındadır. Kubçası, texniki pasportu, qeydiyyatda heç bir şəxs yoxdur, mənzil alınan günü təhvil veriləcək. Dəniz mənzərəli mənzildir. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.